Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda. Masazır qəsəbəsində yeni 6 nömrəli məktəbə yaxın bir yerdə 569 nömrəli avtobusa yaxın bir yerdə belə 4 otaqlı həyət ev təqdim edəcəm. Həyət evimizin həyətinə maşın rahat şəkildə keçəcək. Tikiliş haqqında məlumat verəcəm. Evimiz qoşa daşla tikilib sona qədər. Evin üzü görünüşünü görürsünüz. Yuxarıda eyvanı, yəni balkonu da var. Həyəti bu qaydadadır. Tam daşlar düzülüb. Evin yağış suları üçün bu hissəsində trapı da var. Yeni təmirdir, təmirdən sonra yaşayış olmayıb. Ən əsas odur ki, evin bütün kommunalı var və tikilişinə də önəm verilib, keyfiyyətdə tikilib. Yerdən kürsülüdür gördüyünüz kimi. Evimiz 4 otaqdır, sənədlidir, notarisdə qanun alıq satıq olacaq. Evin həyətində, o hissədə gül üçün belə yer saxlanılıb, ağaç üçün. Su sayğacları qoyulub, qazın sayğacı qoyulub, hamısı hazır vəziyyətdədir. Dərhal alıb köçmək mümkündür. Həyətin bir daha bu hissədən göstərim və keçin evinizin olan şəraiti tam şəkildə sizlərə təqdim edim. Dəhlizə daxil olmuşuq. İsti döşəməkləndir dəhlizi. Bəyaz qapılardır belə. Evin qiyməti münasib qiymət təklif olunur. Mətbəx hissəsidir. Tam təmir. Burada da döşəmə isti döşəməkləndir. Pəncərəsi də öz həyətinə baxır. Mətbəxin ümumi bu hissədən görüşünü görürsünüz. Tam təmir. Mətbəxə aid su sayğacıdır, su xəttidir, qaz xəttidir, cərəyansı xəttlərdir, hamısı çəkilib qoyulub. Və mətbəxlə üzbəyüz bizdə qonaq otağıdır. Onu da göstərim sizlərə. Böyük həcmdə belə bir qonaq otağımız var. Tam təmir. Evin mətbəxlər arası manolit betondur. Manolit betondur. 4 otaq. Qiymət 88 min manatdır. 88 min manata təklif olunur. Real müştəriyə yerində indirim olacaq. Nağd çıxılır. Alana satan Allah xeyrin versin. Və sonra qədər izləyin. Yuxarıda olan yataq otaqlarını da göstərəcəm sizlərə. Kanala abunə olun. Belə gözəl həyət evləri satışa çıxanda ilk olaraq sizlər izləyin. Pəlkənin alt hissəsində boş bir ərazisi var. Gələcəkdə lazım əşyalar yığmağa. Burada da hamam otağıdır. Böyük həcmli belə bir hamam otağıdır. Tam təmir. Və qalxaq ikinci mərtəbə olan şəraiti sizlərə göstərim. İkinci mərtəbə qalxmışıq. Pləkənin ümumi hissədən görünüşünü göstərim. Dəhlizin ümumi görünüşüdür. Qapılar dəhlizə açılır. Və ilk olaraq hamam otağı göstərəcəm. İkinci mərtəbə aid olan belə bir hamam otağıdır. Tam təmir. Aksesuarlar danışıq əsasındadır. Birinci yataq otağını göstərim. Qiyməti bir daha təşkilatdan vurğulayım. 88 min manatdır. Təklif olunur, endirim olacaq. Buradan da eyvana çıxışı var. Yataq otağından. Və burada bizim digər yataq otağını göstərim. Tam təmir. Kombi xəttləri çəkilib, tam hazır vəziyyətdədir. Və burada da bizim digər sonuncu yataq otağımızdır. 88 min manata təklif olunur, bir daha vurğulayım, endirim də olacaq. Masazır qəsəbəsində yeni 6 nömrəli məktəbə yaxın bir yerdə yerləşir. Küçəsi də yaxşıdır, enli küçə iləndir, ətrafdakı tam yaşayışdır. Sonra belə izlədim, təşəkkür edirəm.